İlk çıxışımız salamlaşmadır. Salamlaşmaya 5-7 dəqiqə vaxt verilir və 5 bal sistemi ilə qiymətləndirilir. Səhnəyə püşkatmanın içlərinə görə 125 salı məktəbin Mehriban Böcəklər komandası da çıxışdır. Buyursunlar. Kim istəsiz ki, en takım? Kim istəsiz ki, en takım?
Peyin böceği. Perpişan, biz Roma ya. Bala gel boynuzdan çıkart ama. Mezar böceği. Bala, senin boynuzdan öf bitişiydi. Tok vurun beni, tok, tok vurun beni, tok. Tok. Benim ballarım, size bir mesleğim var. Hamınız pak olun, pak, pak, pak olun. Hamınız pak olun, abi. Kalır abi böceği. Böyle çetin tanıyorsunuz. Amerikanız bir juk. Ay nene, niye bu oldu be? Çek uzun bığı. Bambuklar mı? Şire bas. Sen bas, bas. Dede, ne oldu ne? Sen kimsin ağız? Ben, Şire basın erkes batısı, Şire bahise yende. Kimsin, kimsin? Şire basın erkes batısı, Şire bahise. Sen artıksan, geçtiğinde ancak 10 defa şura içeri verdi. Avrupa şurası bana diyen, çıkardın bunu bayla. Ben de varam. Ne olsun herkesi, ne var ben de varam bilirsen. Sen, sessizlik değilsen. Helal ettim ben de varam bilirsen. Apardı uzaklara. Yok. Come on. Yok. Evlenip gel ol be. Geçersin. Yoktu. Yaşı değil. Karanı kutu, beni sevemem. Bizim bu bozacılar ölene kadar bize söz verecekler. Hadi. Beni bağlarım. Bu kadar vaktinde sen çok danıştın. Vakti verdi, tartmadan geri ağzınlaşan. Ay dede, koş sağlaşak ben dedi. Sağlaşak benim balam, sağlaşak. Mehriban Böcekler Komandası. İndirişli sahneye 124 Salih Mektebi'nin lider komandası davet olunur. Mədəniyyət mərkəzində seçmətirə dəvət edirik. Allah belə dərd olma. Hamı heynəyiz seçir. Ancaq heç gəlində seçdiyini bilmir. Mən razıyam. Gah deftaz seçirlər. Gah bələdiyə seçirlər. Gah da ne bilim nə seçirlər. Gah da yeni ulduz seçirlər. Ama yeni ulduz demişkən, gəlin biz də öz yeni ulduzumuzu seçək. Necə? Çox sadə. Qulaq asın. 54 ATS-in sponsorluğu ilə yeni ulduz həyəcanı davam edir. Yeni ulduz finalçılar arasında 4 iştirakçı qaldı. Birinci iştirakçı Əliyev Eldəniz. SMS nömrəsi 1971. Əşi, səs vermə söz də ona. İkinci iştirakçı Aydəmirov Sevinç. SMS nömrəsi 1971A. Səs verənin barmağı qırılsın. Üçüncü iştirakçı Sədəfi Əli Kiram. SMS nömrəsi 1987. Səs verən bəlaya düşər. Dördüncü iştirakçı Əliyev Əli Kiram. SMS nömrəsi 1963. Oyda! Biz sizə hədik. Ay, bax, bir şey de, mən sizə yox deyirəm. Niyə? Ona görə ki, olay səhnəyə uğun gəlmirlər. Necə yəni? Çünki hamısı öylüdür. Ana, öylünün buna nə dəxli var? Necə yəni dəxli var? Onlara səs verən olmayacaq, xüsusən də Əli Kiram'a. Niyə? Çünki o Əli Kiramdır, tutağacından başqa mahnı bilmir. Tutağacı, tutağacı Yaman yerim, yanan yerim Seçkilər ərəfəsindən
çıx oradan. Niyə? Yeah. Necə niyəyə? Ay, gün belə daha qadın geyimi geyir. Gəlir, siyasi seçkilərdən danışaq. Allah seçki nədir? Təsəvvürünə gətir ki, bir qutu, bir dəstə adam. Fırlanırlar fırfıra kimi qutunun başına. Hə, bildim. Ağız nədir qutusu? Vabşəyə də Azərbaycanda deyəsən, necir qutusu ilə seçki qutusu heç bir fərqi yoxdur. Bəs durun, mətləvdən uzaqlaşmıyor. Deyin görək, biz seçkiyə gedək. Ay, gəlin, midin keçirdək, şət edək. Gəlin, saxta bültenlər hazırlayaq. Ya da seçki qutusunu oğurlayaq. Gəlin, aparıcını döyək. Ay, gəlin, baykot edək. Bunca da klubun danına çıxaq. Yox, dostlar, bütün bunlar üstəyirəm, müxalifətin yoludur. Yəni, rəqib komandaları. Biz isə gələcəyin qurucularıyıq. Seçkiyə sivil yolla getməliyik. Necə? Sivil yolu ilə? Ay, kəndistan, sivil yolla yox, əz. Sivil yolla, Lider komandası, gələcəyin komandasıdır. Biz seçkiyə xoş əhval ruhi ilə, yəni mahnı ilə gedərik. Səhnəyə 149 sayılı məktəbi Mehmivar Rəqiblər komandası rəvz oldu. Salam uşaqlar, necəsiz? Vabşəyə bura niyə yığışmısın? Allah bilmirsən, Allah. Seçkilərdir də, bədəliyə seçkilərdir. Aba, dadaliyə seçkiləridir. Onda dadaliyə seçkilər üçün mən seçilərəm. Dadaliyə seçkilərində bizim evdə də bax dadaliyə rəisi mənəm. Arvat da mənim sekret arındır. Nə arvat sənin ərində? Arvat sənin ərində? Yoxsa sən arvat rəisi? Vuş, dadalimon. O saatdan aslıdır. Haydar! Sizdə saat neçədən sonra seçkilər keçirir? Andi sən söz o gibi, bir də sən sevmə kurulda süt qadır. Hayda, bir dən lətifə danış da qəşək. Andi sən söz... Ala bəsdir, ala da gözlüyüm. Gözdən başqa bir şey yerim sana. Andi sən söz o yiyim, ne yiyebilirim? Yiyməli varsa tek ne yiyeyim? Olar mən yerim. Gelmiştin hekime. Hekime. Dikanıştın can. Kimeri kestim hekime, kapını dövdüm dedi ciğer. Sonra bana dedi ki soyun onu.
ihtiyacı veririm. Soyundum kafamda böyle. Bir şey boşuşmam için ben soyundumdan sonra 10 yıl yüreğe gittim. Allah! Sen de heyvan muhalefetlisin yüreğin ceder dala be. Dala bu çünkü. Ada tanımadım. O benim arvadımdı da. Dala bu cümle. Aa doğruyum şu bana. Köşe dodallarım var. Haydi sen dodalların asfaltın kırağını oluşuyor. Buna bakarsın he. Hayır. Bir sizinle var. Cemaat bize bakar. Ayıptır. Zaman olsun bana hem bir şey bakır. Bildiğin beni bir adaşma başıma gelirim. Bak şey mi siz sen ne manası var? Geçirdin mi? Aya bilmiyorsun ha? Bize gaz gelecek, ışık gelecek. Ala sen özün gazsın. Allah Allah o bir tarafa kalsın. Dünenleri ben polis bölmesine gelmiştim. Niye? Benmiş seni tutmuşlar. Ay yok ya zakazman çağırmışlar. Geyd eledi. Neyle? O elbette şampanski ile. Allah Allah bir tarafa kalsın. Dünenleri beni aynı seçti. Niye? Allah lazım biri çekti de. Ne ara mı seçti beni? Allah Allah lazım olan yerler çekti. Ada dada polis. Ha bu Aynes var. O Aynes. Bilir de ara çekir de. Abi sen daysan. Ama sen kişiydin o ne olursa. Ne de bu? Telefonun drajin yazı. Doğru. Alo? Любо, и здравствуйте, здравствуйте. А, Бурусов, и, а вообще без одного. Бурда рейс ман олодом, но, а че, золерин орда, да, таштирерин, да, ман сештирам, но. И? А, на лично он мэлем, ман лично он мэлем тонум лом, да, на дезозо. Он сэ лично он мэлем, ман сештирам. И? А, да, ман да бурда ёк. Ни за оно курм. Бурда окуду. Kravatı aldım, ne buydu da bu? Aha da ayakkabın gelmiş ya ayakkabı. Ha da o çorabda kırmızı maryonu değil mi? O da. Ama baktım ya sen gittin o ben. Aa ben boksayım ben o bize gibi geliyorum. Ha böyle en son benim kola kola ben çimem olsun o değil mi? Sen niye seski məntəqəsinə girmirsən? Cavabı təqdim edir Mehriban Böcəklər komandası. Çünki həmin seçkidə həmlər oturur. Çox sağ olun. Lider komandası o cavabı təqdim edir. Cavabı. Çünki orada iyi gəlir. Çox sağ olun. Sizin o cavabı var yandınız. Dayı, sən niyə seski məntəqəsinə girmirsən? Dada limon, bu sənlik dövür. Hala bizim vaxtda çox var, çox. Çox sağ olun.
Mehman Hoca rəqamı təkrar edin atmacanı. Hər sözünün məzəliyi maraqlı açıqlaması. Lider komandası cavab verin. Hay hay bala, çırın çın çın. Çox sağ olun. Mehman rəqamlar komandası cavabınızı təqdim edin. Hay hay sözünün məzəli maraqlı açıqlaması. Hay hay. Biz sizə baxırıq. Vay vay. Bir dəfə tamam təkrar edin, atma canım. 125 və 149 sayılı məktəblər qalib gələrsə, nə gözlənilir? Mehriban rəqiblər komandı təqdim edin cavabınızı. Əgər biz sizə qalib gələrsə, gələrsiksə, sizin dalınızca baytar həkimində gələcəyə gözlənilir. Çox sağ olun. Mehriban rəqiblər komandı təqdim edin cavabınızı. Əgər 125 ilə 149 nömrəli məktəb qalib gələrsə, 124-ü səhnəyə süpürmək gözlənilir. Çox sağ olun. Təkrar edin Atmacanı. Gələcəkdə seçkilər. Böcəklər komandası təqdim edin. Biz qalaqramalı suallara cavab veririk. Bu isə pirat suallar. Çox sağ olun. Lider komandası cavabı təqdim edin. Can qardaş, bizə o yolladığımız baytarlar var ha. Onlar gələcək, orada oturacaqlar. Çox sağ olun. Sizin ötçəyə qayıtırız. Gələcəkdə seçkilər. Əgər mən gəlməyəcəmsə, o seçkilər keçirilmək lazımdır. Nəyə görə? Necə nəyə görə? Gəlməyəcəmsə lazımdır öyrə. O nəyə görə də? Necə mən qazam. Hansı qazdan? Hər ikisindən. Çox sağ ol. Son verin. Ağı seçərdiniz, yoxsa qaranı vaxt etdik. Rəqini hazırlaşın. Səhnəyə ilk olaraq 149 sayılı məktəbi Mehriban rəqiblər komandası olsun. Buyursunlar. Hörmətli tamaşaçılar, əziz Mərdəkan əhli, necəsiz? Siz Mərdəkanın qazsız, işıqsız, susuz və yaxud da pis gündə görmək istəyirsinizsə, Əlikram Əliyevə səs verin. Bu kampaniyada bir çox müğənnilər iştirak edir. İndi isə səhnəyə Azərbaycan ulduzu Risovka İzzəti dəvət edirəm. Buyurun, Risovka İzzət. Çox sağ olun, millətlər ahaliyyə. Demək istəyirəm ki, siz Mərdəkanı qazsız, susuz, işqsiz görə biləcəksiniz, amma mən İzzəti varatlıqsız görməyəcəksiniz. İndi isə, tüm xanımların şərəfinə bir gözə mahnı gəlir. Bu gün seçkilərdir, deyin abi zəllər kimdir, qalmayın zaman desən güləndə. Yaşa, gəl seçkilərə, ruh ver vətənə. Gəl seçkilərə, ruh ver vətənə. Sağ olun, çox sağ olun, minnətdaram hamıya. Öpürəm, bağımına bax. Sağ ol, İzzət qardaş, çox sağ olun. İndi isə səhnəyə elə bir müğənnədə dəvət edəcəm ki, xahiş edirəm sizdən onu pis uşaq kimi nəzərdə tutmayız. O tin uşağıdır, tindən başqa yurdu yuvası yoxdur. Buyur, üstün qardaş. Sağ ol, Burak. Seçkilər vaxtı gələndə, səs verməyə biz gedəndə, gedib səsi biz verərdik, olmadı xoşbəxt edərdik. Günümüz olubdur lapsaz, nə işıq yanır, nə də qaz, namizəllə neyliyir nas, neyməyə biz
biz neyləyib biz? Günümüz olub qılapsan, nə işin yanır, nə də qaz? Nam sözləri neyir naz? Neyləyək biz, neyləyək biz? Çox sağ ol, çox sağ ol. İndi isə sənə bir oğlan dəvət edirəm, buyurunuz oğlan. Elgün qardaşım, oğlan yox. Ola bal oğlan da, bilmədin. Ola özün nədə çıxınəş? Nə? Ola sən deyibir. Bu gün seçkilərdir, ay Allah. Kim seçiləcəkdir, ay Allah Allah. Bu gün seçkilərdir, ay Allah. Kim seçiləcəkdir, ay Allah Allah. Namizədlərini qəşən gidir o. Biz qurudə bu günü göstəririk şo. Namizədlərini qəşən gidir o. Biz qurudə bu günü göstəririk şo. Bu gün seçkilərdir, kim seçiləcəkdir? Bu gün seçkilərdir, kim seçiləcəkdir? Bu gün seçkilərdir, ay Allah. Kim seçiləcəkdir, ay Allah Allah. Bu gün seçkilərdir, ay Allah. Kim seçiləcəkdir, ay Allah Allah. Çox sağ ol, balalan qardaş. İndi isə səhnəyə elə bir müğənni dəvət edəcəm. Xahiş edirəm, onu çox səbirsizliklə gözləyiriz və gözləməyə də layiq bir müğənnidir. İndi isə səhnəyə hamının sevimlisi, xüsusən doğulanların sevimlisi Nadir Qafqazadəyə Qafarzadə. Ədə, yəni saçlarımı yolaram, Qafqazadə nədir? Qafarzadə. O çıqalı səskilərə, mən də o kişi səs verəcəm və onun şərəfinə bir dənə gözəl bir müğənni. Sağ ol, çox sağ ol, çox sağ ol. Gəlin dostlar, bir-birinə İnanma bir sözüm edək, gələcək qoy, varlıq olsun. Gəlin birlikdə səs verək, gəlin dostlar, bir-birinə İnanma bir sözüm edək, gələcək qoy, varlıq olsun. Gəlin birlikdə səs verək, seski bizim sabahımız. Seskinin son fenahımız, ümid ilə, inam ilə. Gəlin birlikdə səs verək, seski bizim sabahımız. Seskinin son fenahımız, ümid ilə, inam ilə. Gəlin birlikdə səs verək. Çox sağ olun, Nadir. İndi isə səhnəyə elə bir müğənnidə verəcəm. Xahiş edəm, çıxıb gedməyiz. Yazıb da onun sifətindən yetimlikdən başqa heç bir şey gəlmir. Buyuruz. Qədir Rüstəmovdur, Rəsulovdur. Rüstəmovdur, hə, Rüstəm. Gəl, Rüstəm. Çox sağ olun, indi isə biz sizinləyik. Bəlkə bizi düzələmirik, sizə bu qədər səs veririk. Bəlkə bizi düzələmirik, sizə bu qədər səs veririk. Sonradan düşünürük ki, sizə səsi əvəz veririk. Sonradan düşünürük ki, sizə səsi əvəz veririk. Ömürdən zaman gedir, biz isə yaşar doluruz. Onlar yiyib köpədir, biz isə burada soluruz. Gedirik, səs veririk, sonrasa peşman olurum. Düşünmədən səsləri sizə tələs-tələs veririk. Düşünmədən səsləri sizə tələs-tələs veririk. Bəlkə biz düzələmirik, sizə bu qədər səs veririk. Bəlkə biz düzələmirik, sizə bu qədər səs veririk. Sonradan düşünürük ki, sizə səsi əvəz veririk. Sonradan düşünürük ki, sizə səsi əvəz veririk. Elə hesab etməyin ki, siz burada mələksiniz. Həmi qorxun, həmi yalan, həm də ki, gələksiniz. Bunu da bilin ki, siz bizsiz nəyə gərəksiniz. Yeməyi həm içməyi, həm sizə nəfəs veririk. Yeməyi həm içməyi, həm sizə nəfəs veririk. Bəlkə biz düzələmirik, sizə bu qədər səs veririk. Bəlkə biz düzələmirik, sizə bu qədər səs veririk. Sonradan düşünürük ki, sizə səsi əvəz veririk. Sonradan düşünürük ki, sizə səsi əvəz veririk. Mehriban rəqiblər komandası idi. Ulduz həmişəki layihələrə oxşasa da, amma deyək ki, bir qədər fərqlənir. Çünki bugünkü çıxışçıların əsl məqsədi seçilməkdir. Güya, həmişəki məqsəd başqa idi. Bəsdir, canlı yayım olmasaydı, canlı verərdim.
Keçən həftənin birinci. Ay qız, qoy mən bir jurni təqdim eləyim. Hə. Jurni Fəxri Üzvi Mübariz müəllimdə alqışlar, Mübariz müəllimə. Ekstravan gözəl müğənni, səhnəmizin cığal qızı Aygün Kazımova. Alqışlar. Aygün Kazımova həmşəşi kimi yenə gecikib. Buyur Günay. Soy Production direktoru Oktay Əliyev texniki səbəblərə görə gəlməyib. Faiq Ağayev isə Qallandiyaya qalan skipendir almağa gedib. Deyirlər, qalan skipendir orada çox ucuzdur. Axı, mən eşitmişəm, o Türkiyə şorayına gedib. Mən mübahisə etmək istəmirəm. Bunu mənə Dilarənin topuş bacısı deyib. Balacadır boyun sənin, Hasandır toyun sənin, Murad Dardaşov. Sonrası da ki, Faiq məndən də balacadır. Nə olsun, zato əməkdar artistim. Aygün Kazımova! Günay, sən keç yerinə al, başlayıq verilişə. İndi isə yeri verir reklamlara. Avropada... İlkin, bura TV maqazin deyil. Üzr istəyirəm, reklamlar! Qədə keçibə bir baxın, ay Allah. Hətta bunu yoxda düşdük, bir baxın. Bounty, cəhənnəm əzabıdır. İndi isə səhnəyə gəlir, keçən həftən birinci ilahə, alqışlar. Necə hiss edirsən? Sevinirsən? Hə, sevinirəm. Mən səhnəyə çıxmağa hazıram. Fikirləşirəm ki, mənim ifam hamını sevindirəcək. Buyur. İlahə, buyur səhnəyə. Müsif ləyətindən xaric edəm öz rəyləni bildirsinlər. Mübariz müəllim, buyurun Mübariz müəllim. Məlim babam, mən birinci dəfə Türkiyədə olanda mənə dedilər ki, ağzına sağlıq. İntası mən bu sözü başa düşmədim. Kandıramazsın sözü bizim dildə ədəbsiz sözdür. Amma intası keçər. Çox sağ olun Mübariz. Çox sağ olun. Murad müəllim, buyurun. Lahə, mən nə qədərlə qalmaz olsam da bu kandıramazsın sözünü qaldım. Əgər sən gönlü ulduz içə gəlsəydin, mən sənə hə gəldim. Bir daha da hə. Mübariz müəllim, Mübariz müəllim, Mübariz müəllim, Murad müəllim, Murad müəllim. Aycı xanım, Aycı xanım, buyurun. Vaxtın yarışmandır. Amma bilirsən, sən əks eləyə bilmirsən, əks eləmək üçün gəlir gözəl olasan. Amma eybi yox, ey. Çox sağ olun, İlahə, buyur, sən yerini al. İndi isə səhnəyə gəlir Lamiyə, alqışlar Lamiyə. Lamiyə, sən həyənə hansı işlər keçir? Sevinirsən mi, kədərlənirsən mi? Ah, hörmətli tamaşaçılar, Lamiyə çox... Günay bəsdir, Günay, ürəyim üzüldü. Lamiyə, buyur səhnəyə. Alqışlar, alqışlar. Sən yerini al. İndi isə səhnəyə gəlir. Yeni ulduzdan çıxmış, lakin yeni ulduz tamaşaçıların yadında qalan Qaz Məhmədli Tımışın oğlu Tımırlan. Alqışlar. Tımırlan, namaz qılırsan? Qapını bağladım, şamları yandırdım. Gülüm sevim saydım. Dördüm orda yoxam. Mənə ses verməyin. Bağım seçildilər. Tımırlan Allah'ın ızlayın.
sənindir, qalıb burada. Üzr istəyirəm, Yusuflər yətindən, bayaq Lamiyyə çıxışına özü münasibətlərini bildirmədilər. Lamiyyə, yanıma gəl. Buyurun, Mübariz müəllim, buyurun Mübariz müəllim. Mənim bu, intihası. Mübariz müəllim, icazə verin, bu da son sözdür. Lamiyyə, baba, çıxsan, çıxsan. Ay, yox hanım, icazə verin, mən deyim. Lamiyyə, bala, sənin kalkotkan nərəkdir? Aa, Mübariz müəllim, mənim kalkotkan. Sifətimin rəngini ayıqa, mokriyat sıfat rəngidir. Çox sağ olun. Murad müəllim, buyurun Murad müəllim. Bakın müəllim, mənə bağışlayın. Bir söz yetər, pis. Apa mahnı da oxuyur, bu ağır mənə sədləşdirirlər, mahnı da çıxar axırmı da. O deyanlar, məni bıraxın. Çox sağ olun, Murad müəllim, Murad müəllim, Murad müəllim. İndi isə zəhnəyə gəlir Rəcəb Musayev. Rəcəb, sən özünü necə hiss eləyirsən? Rəcəb çox həyəcanlı. Rəcəb, səhnəyə gəl, Rəcəb. Buyur, səhnə sənindir. Ramiyyə, bizim də fazla. Sağ ol, əziz həmkəslər. Halı salamlayıram. Axşam vaxtı əlizə gibi dayanmışsınız. Rəcəb, oxu, oxu. Axşamda şir olmasın. Başla, başla. Kimi, dirici gitarı. Bak, burada mikrofon var. Ya bu gecə gəl, ya da bu gecə gəl, yoxsa, yoxsa sizki keçər. Ya bu gecə gəl, ya da bu gecə gəl, yoxsa, yoxsa sizki keçər. Gecə! Rəcəb, bu başqa mahnıdır, Rəcəb. Bu ömrü sürülərdə xaricəm öz rəyləri bildirsinlər. Rəcəb az gül. Rəcəb, buna şərt qoymuşsan. Bu kişi simvolik mahnıdır. Bildin ola, gitarı nəzərdən çıxma mənim qabağıma. O gitarı hamısa deyilərəm, o Murad müəllim. Deymə baba, deymə. Rəcəb, oğul, sən nə öyrədin bala? Oğul, axşam əmir formasında danışmaq olmaz. İntihası keçər. Rəcəb, sən keç yerinə al. Amma bir yetki dəqiqə, səs verin, səs verin, səs verin. Çox sağ ol, Rəcəb. İndi isə səhnəyə gəlir Sevda Yəhyayeva. Alın, sağ ol. Sevda, buyur. Sahilə cəmi gəldi, elə bildim əmi gəldi. Bilmir anlatsın belə, ayrılıq dəmi gəldi. Sahilə əmi gəldi, elə bildim cəmi gəldi. Bilmir anlatsın belə, ayrılıq dəmi gəldi. Əzizim, uğraq sizi, həmişə uğraq sizi. Əli ikram əmi sağ olsun. Çox sağ ol, Sevda, çox sağ ol. Ay qız, jüridə mübariz müəllim deyə. Sağ ol, Sevda, sən siyasi gediş elədin. Onda sən doğrudan da seçiləcəksən. Mübariz müəllim, kim eləyib qulağınızın dağı təmizləməyə? Məndə qulaq təmizləyən var. Sağ ol, təmizləmişəm, amma intihası nəsə qalır. Mübariz müəllim, sizin qulağınıza bu gözəl müğənnilərin səsi qalır. Mehriban Böcekler Komandası. Söyle harda içmişsen
olsun yoldan keçmisən. Həkimlə olmuşsan əl bir, durmasay görək bir-bir. Qulaq gedim səs verim mən, dedi Zeynəcül Məmmədin. Qulaq gedim səs verim mən, inancı etməmişəm mən, bu tipi gözləmişəm mən. Qadımız işığımız olsun, qulaq gedim səs verim mən, inancı etməmişəm mən. Mənim adım burada yoxdur. Sizin adınız nədir? Məmməd Əliyev Əli Məmməd. Adın eş axtarırsan, vaxtımızı alırsan. Bizdə var bu məluma, belə olubdu əhvala. Şalbana dırmaşmısan, cəriyana baş qoşmusan. Olub səndə həyəcan, vurub səni cərəyan. Yıxılmısan, ölmüsən, son mənzilə köçmüsən. Dünən çıxıbdı qurban, bu cür olub ahruh. Sən nə danışırsan? Salam, ölməmişəm, səs vermək istəyirəm. Ölməmişəm sağam mən, ay veri bax, veri bax. Dayanmışam sənlədən, ay veri bax, veri bax. Belə ölsün sənin də dön, ay veri bax, veri bax. Belə ölsün sənin də dön, ay veri bax, veri bax. Veri bax, ay veri bax, veri bax. Ay veri bax, veri bax. Mənə bülütün verin, səs vermək istəyirəm. Belə bülütünlərsə qurbandır. Ağ qaraya yoxsa rəngli. Biz adımız seçilir.